Kahraman Mehmetçiğimiz en kısa sürede Azerbaycanlı kardeşlerimizin hak ve menfaatlerinin korunması için Azerbaycan'daki görevlerinin başına geçecek. Türkiye hərbçiləri ən qısa zamanda Azərbaycandakı vəzifələrini icra edəcəklər. Bu barədə Türkiyənin vitse-prezidenti Fuad Oktay bildirib. O, deyib ki, Türkiyə Şərqi Aralıq Dənizi, Kipr və Livya ilə bərabər Qarabağ məsələsində də Azərbaycana qeyd-şərtsiz dəstək verməkdə davam edir. Qarabağdan işğalçı Ermənistanın qovulması Türkiyə-Azərbaycan dostluğunu meydanda da bütün dünyaya nümayiş etdirdi. 30 ildir Ermənistanın Qarabağdakı zülmünə, son hücumlar zamanı mülki əhalini və şəhərləri bombalamasına laqeyd qalmadıq. Bu ədalətsizliklərə bəzi ölkələr kör və kar qaldığı halda biz bütün imkanlarımızla qardaş Azərbaycanın yanında olduq. Fuad Oktay qeyd edib ki, Azərbaycanın hüquq və mənafeyini bundan sonra da qorumaq üçün Türkiyə hərbçiləri qardaş ölkədəki vəzifələrini ən qısa zamanda icra edəcəklər. Bundan sonra da ədalət mübahizəsində qardaşlarımızın yanında olacaq. Xatırladaq ki, bir müddət əvvəl Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın imzası ilə Türkiyə Böyük Millət Məclisinə təqdim edilən Türkiyə hərbi qüvvələrinin Azərbaycana göndərilməsini dəstəkləyən qanun layihəsi qəbul edilib. Qanun layihəsinə görə Türkiyə hərbçiləri bir il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzində fəaliyyət göstərəcəklər.